Naxçıvan Dövlət Universitetində Vətən Fədailəri layihəsi çərçivəsində Şahmarın Eşq əsəri kitabının təqdimatı olub. Tədbirin əvvəlində şəhidlərin əziz xatirəsi bir dəqiqəli sükutla yad edilib, dövlət himni səsləndirilib. Naxçıvan Dövlət Universitetinin rektoru Elbrus İsayev Azərbaycanın dünyaya səs salan böyük səfərindən, qazanılan böyük qələbənin tarixi əhəmiyyətindən bəhs edib. Azərbaycan Yazıçılar və Jurnalistlər Birliyinin üzvü, Vətən Fədailəri layihəsinin rəhbəri, şairə publisist Maniyə Səxavətqızı şəhid kapitan Şahmar Quliyevə həsr etdiyi Şahmarın Eşq əsəri kitabı haqqında ətraflı məlumat verib. Bildirilib ki, kitabda Vətən müharibəsində qəhrəmanlıq sənnaməsini qanı ilə tarixə yazan Şahmar Quliyevin bu dünyaya gəlişindən şəhid kimi əbədiyyətə gedişi nə qədər yaşadığı və yaşatdığı bütün duyğular sətir-sətir canlanıb. Həmçinin qeyd olunub ki, təqdim olunan kitab gənc nəslin vətənpərvərlik ruhunda tərbiyəsi üçün də olduqca əhəmiyyətlidir. Tədbirdə şəhid kapitan Şahmar Quliyevin həyat yoldaşı Gülnarə Quliyeva kitabın ərsiyə gəlməsində əməyi olan hər kəsə təşəkkür edib. Digər çıxış edənlər 44 günlük vətən müharibəsində qazandığımız parlaq qələbədən fəxarətlə bəhs ediblər. Vətən fədailəri layihəsi çərçivəsində bu cür kitabların hazırlanması Vətən müharibəsində şəhid olan insanların həyatının obrazlı şəkildə təqdim olunması, onların həyatının qəhrəmanlıq səhifələrinin kitab şəklində toplanması əlbəttə ki, bunlar gənclər arasında vətənpərvərlik hisslərinin möhkəmləndirilməsinə xidmət edir. Mən kitabın müəllifini təbrik edirəm və bir daha şəhidlərimizə Allahdan rəhmət edirəm. Gələcəyimizin necə gənclərin əlində olduğuna, vətənimizin sabahının necə İşıqlı gənclərin əlində olduğuna bir daha şahid oldum. Tələbələrin o vətən sevgisini duyaraq mən bugün inanın biraz da cuşa gəldim deyərdim. Həqiqətən qəhrəmanlarımızın adlarının unudulmayacağı bugünkü gənclərdən bəlli oldu. Vətən fədailəri layihəsi olaraq bizim elə deyərdim ki, məqsədimiz budur ki, bax belə gənclər o kitablardan bəhrələnsinlər və o gənclərin həyatında bu kitablar ölümsüz şəhidlərin ölümsüzləşdirilməsinin bir təməli olsun. Sonda tələbələrin sualları cavablandırılıb. Səbinə İlxan qızı Musa Süleymanov, NTV Xəbər.